Yanvarın 8-də günorta saatlarında Moskvanın cənubi-qərbindəki yaşayış binasında mənzillərin birində partlayış olub. Dmitri Ulyanov küçəsində 19 mərtəbəli binanın 14-cü mərtəbəsində baş vermiş hadisə nəticəsində 3 nəfərin öldüyü bildirilir. Partlayış zamanı mənzilin şüşələri sınıb, yanğın başlayıb. Hadisə yerinə yanğın söndürənlər, təcili yardım xidmətləri gəlib. Mənzildə 3 nəfərin cəsədi aşkarlanıb. Partlayışın nəticələrinin aradan qaldırılması istiqamətində işlər görülür. Faktla bağlı istintaq əməliyyat tədbirləri həyata keçirilir.